Ol deyərək olduran könüllərimizi iman nuruyla dolduran, rəhman və rəhim olan Allahın 99 adı ilə sizi salamlayıram. Hər vaxtınız xeyir olsun, əziz dostlar, əziz tamaşaçılar. Bugün 17 fevral 2022-ci ildir. Bərdə rayonu Lənbəran kəndinə sizi salamlayıram. Bir idmançı olaraq, bir Azərbaycanlı olaraq sizə mənim xahişim odur ki, Bərdə rayonu Lənbəran kənd sakini İsmailov Xeyrəddin əmi, rəhmətli Cümə babanın oğluna, birinci Qarabağ döyüşlərində böyük igidlik göstərmiş, böyük zəhməti olan Xeyrəddin əmimizə maddi dəstək göstərək. Bildiyiniz kimi Xeyrəddin əmi neçə vaxtı ağır sürən xərçəng xəstəliyindən əziyyət çəkir. Düzdür, oğların ailəsi özü istəməzdir ki, mən bu paylaşım eləyim. Çünki hərənin bir cür xəstəliyi var, hərənin bir cür qüruru var. Amma mən öz üzərimə düşən vəzifəni yerinə yetirdim ki, paylaşım elədim ki, Lənbəranımızın xeyriyyəsi olanları, xeyriyyəsi insanlarımız, dünyanın hər yerində yaşayan azərbaycanlılarımız Xeyrəddin əmimizə dəstək olar. Ən azından və ən çoxundan Xeyrəddin əmimizin Qarabağda böyük igidlik, qəhrəmanlıq göstərdiyini, zəhmətini dəyərləndirək. Onun müalicəsinə dəstək olaq. Sabah ayın 18-i fevral Ağcabəd dolmalı ximiyasını köçürməlidir. And olsun Allaha ki, imkanları yoxdur. Xeyrəddin əmi hamı bilir ki, yay ərəfəsində pres qaldırıb ailəsinin uşağını dolandırmaqla məşğul olurdu. Artıq o yataq xəstəsidir. Heç bir ağırlıq qaldırmaq, heç bir işlə məşğul olmaq imkanı yoxdur. Bir dənə Qarabağ döyüşünə görə 80 manat pensiya alır. Heç o da onun bir dənə reseptini ödəmir. Odur ki, mən Allah rızasına, bayraq hörmətinə, vətən hörmətinə sizdən xahişim odur ki, İsmailov Xeyrəddin Cümə əminin, rəhmətli Cümə babanın oğluna kimin imkanı çatır? Maddi dəstək olsun ki, o da vaxtı-vaxtında öz müalicəsini apara bilsin. Allah Qurani Kərimdə buyurur ki, and olsun ki, kim xardal dənəsi boyda yaxşı iş görərsə, yaxşı tərəfin mükafatını alar, kim xardal dənəsi boyda pis iş görərsə, Allah onun pis tərəfinin mükafatını verər. Odur ki, Allah rızasına Xeyrəddin əmimizə dəstək olaq, maddi dəstək olaq ki, reseplərini alsın, Ağcabəddə vaxtı-vaxtına gedib ximiyasını köçürə bilsin, müalicəsini alsın. Bilsin ki, Azərbaycan xalqı, millətimiz onun Qarabağda döyüşünə görə hər an onun yanındadır, onun arxasındadır. Əzəmətli olan Allahın xeyir duası daim üzərinizdə olsun. Sizdən hər birindən çatdıqlar gözləyirəm. Sizə ant verirəm, əzəmətli olan bayrağımıza, uca olan Allahımıza, Xeyrəddin əmimizə dəstək olaq.